önce şok olay yaşadı. Korkulu bir hadisə baş verib. Səbail'in hücumçusu Ağabala Ramazanov Turan Tovuz'la oyunun gedişində ağır xəsarət alıb. Rəqib müdafiəçi Faiq Hacıyevlə ikili mübarizədən sonra yerdə qalan forvardın köməyinə ilk olaraq hər iki komandanın tibbi heyəti çatıb. Sifətindən ağır zərbə alan Ramazanovun özündən getməsini görən futbolçular təcili tibbi yardım maşınını köməyə çağırıblar. Bu səbəbdən oyun 5 dəqiqəyə yaxın dayanıb və Ağabala stadionundan birbaşa xəstəxanaya aparılıb. Fotosu da varsa təqdim edin. Ağabala Ramazanov deməli Azərbaycanın bir sıra məşhur klublarında çıxış eləyib. Böyük qardaşı Zaur Ramazanov milli komandanın üzvü olub. Həmçinin Ağabala Ramazanov da müxtəlif illərdə oyunlara çıxıb və istedadlı oyunçulardan biridir. Ümid eləyək ki, tezliklə sağlığına və sağlamlığına inşallah ki, tezliklə qovuşar. Bir daha deyirəm. Və keçirik, yeyib yox. Tamam, keçirik.